Görmək üçün Azərbaycanı azadə Rəsulzadə Min cövrü cəfa çəkdi bu dünyada Rəsulzadə Dəfə qurub milli hökumət o müsavatdan Örgəndi siyasət nədir bir çoxlara ustaddan İllərdə, əsirlərdə ötə çıxmayacaq yaddan Dillərdədir xalq içrə Rəsulzadə, Rəsulzadə Dillərdədir xalq içrə Rəsulzadə, Rəsulzadə Görmək üçün Azərbaycanı azadə Rəsulzadə Min cövrü cəfa çəkdi bu dünyada Rəsulzadə Rəsulzadə Gördüyü o zamanlar diliyir milleti istiqlal Vermek diledi milletine ol qəti istiqlal Söylerken azadlık ya da hürriyeti istiqlal Mütləq düşecektir həmin an yağda Rəsulzadə Mütləq düşecektir həmin an yağda Rəsulzadə Görmek için Azərbaycanı azada Rəsulzadə Min cövrü cəfa çekti bu dünyada Rəsulzadə Zülmətlərə ol şəxsidi ağ nuru saçan vahi Rəhbərlik üçün xəlq eləmişdi onu Allahi Olmuşdu o başqan kimi, rəhbər kimi bir dahi İnsan kimi də ömr eləyib sadə Rəsulzadə İnsan kimi də ömr eləyib sadə Rəsulzadə Görmək üçün Azərbaycanı azadə Rəsulzadə Min cövrü cəfa çəkdi bu dünyada Rəsulzadə Bir ilə 45 dövründə çox axıb qanlar 70 min əsir Azəri tutmuşdular almanlar Ol etdi xilas, ölmədi sağ qaldı o insanlar Məzlumlara vaxtında yetib dağda Rəsulzadə Məzlumlara vaxtında yetib dağda Rəsulzadə Görmək üçün Azərbaycanı azadə Rəsulzadə Min cövrü cəfa çəkdi bu dünyada Rəsulzadə Rəsulzadə Vardı dininin, hümmətinin sevgisi qəlbində Bir Azəri Türk dövlətinin sevgisi qəlbində Ömr eyləyərək millətinin sevgisi qəlbində Azadlıq üçündür olub amada Rəsulzadə Azadlıq üçündə olub amada Rəsulzadə Görmək üçün Azərbaycanı azada Rəsulzadə Min cövrü cəfa çəkdi bu dünyada Rəsulzadə Vahid qədim üçün bu əsər fəxridir, gövhərdir Çün Məhməd Əmin bəy adı dillərdə bir əzbərdir Azad yaşamağın qadını millətə göstərdi Bir damə düvə təkdir bu mənada Rəsulzadə Bir damə düvə təkdir bu mənada Rəsulzadə Görmək üçün Azərbaycanı azada Rəsulzadə Min cövrü cəfa çəkdi bu dünyada Rəsulzadə Nəsizdir ki, bir gün hədincət parıldayacaq, azadlıq əsasını, Birləşmiş Millətlər prinsipini və insan haqqlarını tutan tərəfdə alıb gələcəkdir. Bu qalibiyyət güneşi, qızıl istiqlal zülmü altında inleyen əziz vətənimizdə 1918-28 Mayıs kimi yenidən doğacaqdır. Buna qətiyyən şübhə etməyiniz vətəndaşlar. Çünki istiqlal bayrağını döşlərində gezdirən buradakı vətən əhalisi bizlərdən orada hər cürə qorxu və təhdid altında qəlbləri istiqlal eşqi çırpınan azadlıq əhalisi sizlərə
İslam'dan selamlar gönderir. 28 Mayıs İstiklal kurbanlarının aziz ruhları huzurunda hürmetle eğilir ve her iki tarafı birleştiren milli bölüm hasreti şairin beytiyle dile getiririm. Sen bizimsen, bizimsen, durdukça bedende can, yaşa, yaşa, çok yaşa, ey şanlı Azerbaycan!